şəhid olan, yaralanan, qolu qısı düşən, gözləri çıxan, yanımızda şəhid olan qardaşlarımızın o, belə deyim də, yuxu kimi biz onu yatanda yuxu gözümüzün qabağına gətiririk və o bizim artıq psixologiyamızı pozur. Bəs mənim maşınıma siz imtina verirsiniz. Mənim hərəkət məhdudiyyətim var. Mən 15 dəqiqə ayaqüstə yol yeyə bilmirəm. Söhbət isti havadan getmir, soyuq havadan getmir. 15 dəqiqə mən yol gedəndə təngi nəfəsim tutur, ürəyim də sıxılır, azcaq ürəyim də getsin. Bunun şahidləri də var. Mən indi hamımıza səslənirəm. Dönəmirəm səslənirəm. Qeyriyyəti vicdanı namus olan şəxslərə. Mən durub burada nə sizi, həmin o dövləti sosial ekspertizan əməkdaşlarını təhqir eləmirəm, nə söymürəm, nə kiməsə başqa bir söz demirəm. İnsan kimi, baxın, sizə müraciətimi eləyirəm. Mənim bu müraciətlərimə baxılacaqsa, düzgün qaydada avtomobilim məni təltif ediləcəksə, təyin olunacaqsa, mənə imtinanı götürəcəksinizsə, əlilliyimi düzgün şəkildə təyin edəcəksinizsə, mən başqa, belə deyim, yollara əl atmayacağım. Qaydasında hər şey gedəcəksə, mən də sizinlə razılaşacağım. Amma yox, bunu etməyəcəksinizsə, bundan sonra daha çox pis şeylər olacaq. Qeyriyyəti vicdanı namusu olan bütün insanlarımızdan, qardaşlarımızdan, bazılarımızdan çox-çox xahiş edirəm. Bu videonu paylaşın. Və bədən orqanlarımı burada göstərmədim, biraz ayıbdır deyibəndir ki, yəni yaralandığım yerləri istəyən Qazi Elşam Qədirli yazıb YouTube-da və yaxud Facebook-da, Instagram-da, haradasa TikTok-da yazıb mənim yaralandığım yerlərə baxa bilər hansı orqanlarımdan hansı yaralar almışam. Çox sağ olun, diqqətinizə görə minnətdarım.